Azərbaycan xalqının iradəsi ilə yenidən Ali Baş Komandan Azərbaycan Respublikasına rəhbər seçilib. Şuşa sən azadsan deyən, mən hər bir Azərbaycanlının prezidenti olacağım deyən və sözünün sahibi olan siyasi lider. Zəfər çalmış prezidentimizi seçmişik. Bütün xalqımızı ürəkdən təbrik edirəm. Bütün Azərbaycan qızın aydın olsun. Səni xalqa, millətə çox görməsin yaradan Cənab Ali Başkomandan. Azərbaycan odlar yurdum. Qalib xalqın qalib liderinin bu seçkilərdə də birinciliyi qazanmasına olmazın xoşbəxtəm. Belə bir kısa müddətdə qalibiyyət dünya bunu görməmişdi. Bunu da yaşatdı bizə bizim prezidentimiz. Nə yaxşı ki bizim ölkəmiz etibarlı əllərdədir və bu davam edir. Şuşanın dağlar başı duman. Çünki onun böyük siyasəti sayəsində Azərbaycan beynəlxalq miqyasında tanındı. Azərbaycan xalqımıza yalnız firavan, şən, bayram günlər yaraşır. Ölkəmizlə, ordumuzla, Azərbaycan xalqı ilə, prezidentimizlə fəxr edirəm. Biz artıq Azərbaycan Respublikasının seçilmiş prezidenti İlham Əliyevi elan edə bilərik alqışlarınızla.